18 yaşında pasiyentdir, hipospadiyadır, distal hipospadiyadır, sidik kanalı orqan ucunda deyil, alt tərəfindədir. Düzdür, gecikmiş mərhələdə müraciət edə bilər, amma bugün plastika hazırlaşırıq. Sidik kanalın həm orqanı ucuna çəkəcək, həm orqanda bu şəkildə əyilmə var ki, 25%-dən çoxdur, əyrilik düzələcək və ən önəmli sidik kanalı orqanın ucuna yerləşdirəcək. Bu patologiya el arasında peyğəmbər sünnəti deyirlər, amma əslində, yəni elmi dildə hipospadiyadır, yəni sidik kanalının anomaliyasıdır. Valideynlər, nənə, baba bəzən peyğəmbəri, peyğəmbəri deyirlər, sevinirlər, amma bu peyğəmbəri dediyimiz hal bir patologiyadır və buna diqqətli, ciddi yanaşmaq lazımdır. Kanalın daha ağır formalarında, yəni aşağıda qaldıqca daha ağırlaşır ki, sonsuzluq və ciddi problemlər yaranabilir. Yüngül formalarda cins aktın zəif olması, orqanda deformasiyalar, əyriliyin olması və psixoloji bir pozğunluq formalaşıcı, bu da insanın gələcək bir həyat keyfiyyətini pozur. Ona görə hipospadiya qanunu olaraq dünyada göstərilən protokol yaşı 6 ayla 18 ayın arasında, ən yaxşı yaş həddi isə 8-12 ay arasıdır. Hipospadiyada elə belə bir əməliyyat deyil, hə, adi sünnət deyil bu. Bu ciddi bir mikroskopik əməliyyatdır. Deməli, hipospadiya ümumiyyətlə, əgər düzgün əməliyyat olunmazsa, təkrarlaya bilir, bəli. Səbəb odur ki, burada elə necə gəldi, tikmək lazım deyil. Toxumaların xüsusi quruluşu var, onların istiqamətində, dərinin spongioplastika dediyimiz plastika var ki, selişi qat içəridə olmaqla tikirik, çöldən tikilməlidir və üzəri qat-qat örtülməlidir. Ümumiyyətlə, hipospadiya yenə vurğulayım, sidik kanalın anomaliyasıdır. İndi bu pasiyent icra elədiyimizdə Snodgrass metodu ilə uretroplastika icra elədi, hansı ki artıq dünya uzun illərdir bu metodla icra olunur, amma bu metodda tez-tez modifikasiya olunur. Biz modifikasiya olunmuş sonodqrası icra elədik. Çox estetik və tam anatomik görünüşün bərpa edir və pasiyentlərdə sonradan psixoloji və digər problemlər formalaşmır. Ay əyri qaldı, ay arasındasa bir eybəcərlik yarandı, qətiyyən. Amma yenə dediyim kimi, hipospadiyanı xüsusi ixtisaslaşmış uşaq cərrahı, uşaq uroloqu tərəfindən icra olunmalıdır ki, digər bir fəsadlar, residivlər, təkrar yaranması və fistular olmasın. Ümumiyyətlə, fistula 2%-dən 30%-ə qədər olur ağırlığından asılı olaraq. Yüngül formalarda duple sonodqras metodikasını icra edirik, hansı ki bu pasiyentdə də onu icra elədik, 2 qat qriflə və bu hallarda sızma, yəni demək olar ki, heç olmur. Yəni çox cüzi hallarda, yəni hələ bizim başımıza gəlməyib. Hipospadiyada çox xəstələrin, bir 50% xəstələrdə sidik kanalı dar olur. Dar olan halda sidiyə çətin çıxa bilir. Çətin çıxan da qalıq sidik qalır. Yəni sidik kisəsi tam boşala bilmir deyənə, sidik kisəsində qalıq qalır və o qalıq artıq geriyə qayıdır. Birinci növbədə qalan sidik həm infeksiyalaşır, ikinci növbədə başlayır refluks verməyə və refluks nefropatiyası yaradır ki, bu da böyrəklərin işləmə funksiyasını pozur. Nəticə itibarilə artıq böyrək sıradan çıxmağa başlayır. Ona görə hipospadiyada elə düşünməsinlər ki, bəli estetikdir. Xeyr, bu ciddi bir orqanik fəsadlar da yarada bilir ki, hansı ki və gecikmiş halda uşağın böyrəyini belə itirə bilər ağır hallarda. Bizə məsələn pasiyent müraciət edir. Çox kiçik yaşında, 3 aylıqdır, sidiyə heç çıxa bilmir, hipospadiyası var, çox da sidik kanalı dardır. Və damcı-damcı çıxır. Bir fikirəşim ki, 3 aydır bu sidiyə damcı-damcı gücənə-gücənə çıxır. Və bu halda əlbəttə ki, böyrəklə sidik kisəsi zədələnəcək. Ona görə valideynlər diqqətli olsun. Hipospadiya olan uşaqlar mütləq əməliyyat olası yaşına qədər, yəni erkən dövrdə müraciət olunsa belə, doğulandan bilinsə belə, əməliyyat olası yaş 8-12 aydır ki, bu aya qədər tez-tez uşaq uroloq, uşaq cərrahın konsultasiyasından keçməlidirlər. Ömründə trixoskopiya edirik. Bu xüsusi optik cihazla saç köklərinə baxırıq. Monitorda böyüdülür. Köklər, məsələn, pasiyentimizdə ikili qraftlardır. Hər qraftlar iki folikuldan ibarətdir əsas. Pasiyentimizdə təpə nahiyədə saç dökülmə var. Müraciət etdikdə müayinə etdik və qərar verdik ki, saç həkimi icra olunmalıdır. Yaşı da uyğundur, saç dökülməsi də o dərəcədədir ki, müalicələ bərpa etmək mümkün olmayacaq. Bunlar qraflardır. Bunlar gördüyünüz kimi
Əksəri ikilidir, düzdür, təkli qraflar da var. Əksər hallarda bəziləri üçlüdür, bəzili ikilidir, bəzi tək qraflardır. Saçları əkdiyimiz zamanda eyni qaydada qraflarla əkirik. İkili olan ikili əkilir, üçlü olan üçlü əkilir, tək olan qraflar da tək əkilir. Pasiyentdə saç həkimindən öncə, saçları qırxandan öncə markerlə xəttləyirik. Saçı qırxdıqdan sonra sərhədlər yayılır deyə daha dəqiq görmək olmur ki, hansı nahiyədə saç bitir, hansı nahiyədə dazlıq var saç dökülür. Bəzi pasiyentlər sual verir ki, saçlarım nə rəng olacaq? Əsas da saçları ağarmış pasiyentdir. Burada necədirsə, eyni qaydada qarışıqlı əkilir. Ağ saçlar da əkilir, qara saçlar da əkilir, qarışıq olur. Məsafələr simmetrik olmalıdır. O əyriliklər olmasın deyə. Burada bəzən bizə texniki alətlər də köməkçi olur. Alında ön xəttin markirovkası, ön xətt. Pasiyentin istəyinə asılı olaraq onları alın cızıqların, alın cızıqların hamısının pasiyentin istəyinə olaraq çəkilir. Əksər hallarda saç tökülmə nahiyə böyük olduğu zaman başı tam keçər qırxır. Düzdür, bəzi hallarda kiçik nahiyələr olduqda, ön nahiyələrdə olduqda saçları qırxmadan saç həkimi mümkündür. Bugünkü pasiyentdə tam saçlar keçər qırxılır ki, saçların alımı da rahat olsun bu nahiyələrdə və əkdiyimiz zamanda burada olan saçlar maneçilik törədməsin saç həkimi zamanı. Gördüyünüz kimi mikromotorla saç kökləri drill kimi kəsirik və sonra da başlayırıq bunları pinsetlərlə toplanmağa. Bu prosesdən sonra keçiririk kanal açımı, saç tökülən nahiyələrə kanal açılacaq və əkim prosesi. Həmən buradan alındığı bu qraflar, saçları biz bura əkəcək. Gördüyünüz kimi heç bir pasiyent ağrı hiss eləmir, rahatdır, ruhu aydındır. Acdığı zaman və yaxud su istədiyi zaman və yaxud dincəlmək istədiyi zaman 10 dəqiqəlik, 5 dəqiqəlik, 20 dəqiqəlik fasilə veririk, rahat şəkildə dincəlir, sonra davam edirik prosesi. Ortalama 7-8 saat davam edirik. Deməli, pasiyentimiz 4 yaşında oğlan uşağı. Uzun müddətdir pasiyentimizin gecə yuxuda xoruldaması, gün ərzində ağzı açıq yatması kimi şikayətləri ilə valideynləri tərəfindən bizə müayinəyə gətirilmişdir. Fiziki müayinədə topladığımız məlumata əsasən pasiyentin xroniki dekompensasiyalı tonziliti aşkarlanmışdı. Belə ki, damaq badamcıqlarında hipertrofiya, yəni böyümə, boyun limfa düyünlərində böyümə, bu limfadenopatiya dediyimiz durum, qanda xroniki infeksiya uyğun olaraq dəyişikliklər aşkarlandığı üçün ola biləcək fəsadların profilaktikası üçün cərrahi müdaxilə, tonzilektomiya əməliyyatı tövsiyə edilmişdi. Müvafiq əməliyyatönü müayinələrdən sonra pasiyentimizi əməliyyata aldıq. Həm pasiyentlərin, həm cərrahların ehtiyat elədiyi intraoperativ, yəni əməliyyat müddətində və əməliyyatdan sonraki dövrdə ola biləcək qanaxmalardır. Bunlardan birinci hissəsi, yəni intraoperativ qanaxmanı, əməliyyat müddətində olacaq qanaxmanı biz hal-hazırda önləmiş oluruq. Gördüyünüz kimi bir qanaxmamız yoxdur. Bu üsulla icra olunan əməliyyat qanaxma ehtimalını minimuma endirir. Təbii ki, heç olmur deyə bilmərik. Bəzi pasiyentlərdə anatomik çətinlik quruluşun xüsusiyyətlərindən irəli gələrək 5-10 mililitrə qədər, deməli, elənçinə qanaxmalar, yəni bu kiçik həcmli qanaxmalardır.
müqayisə üçün bunu söyləyək ki, yerli alt keyləşdirmə və yaxud qeyri üsulla icra olunan əməliyyatlarda bu qanaxmanın miqdarı daha çox olur. 100-150-200 mililitrə qədər çatır ki, bu da uşaq üçün olduqca ciddi rəqəmlərdir. İcra etdiyimiz üsul bizə əməliyyat müddətini bir qədər uzatmış olsa da, qanaxma baxımından, əməliyyatdan sonraki dövrdə sağalma baxımından daha əlverişli şərait yaradır. Buna baxmayaraq, əməliyyat müddətini bir qədər uzadır. Hal-hazırda biz birinci tərəf, sağ tərəfin damaq badamcığını və yaxud loru dilində desək, qlandasını çıxardırıq. Eyni proseduru sol damaq badamcığına icra edəcəyik. Əməliyyatımız artıq bitdi. Ümidvarıq ki, balaca qəhrəmanımızın bir daha hər hansı bir əməliyyata və həkim yardımına ehtiyacı olmaz. Salam, bugün uşaqlarda çəp gözlükdən bəhs edəcəyik. Uşaqlarda çəpliklərin ən birinci səbəbi görmələrin zəif olmasıdır. Əgər bir uşaqda bir görmə zəifliyi varsa və valideynin, uşağın bundan xəbəri yoxdursa, həmin göz zamanla görmədiyi üçün, zəif gördüyü üçün çəpləşməyə meyil edər. Ailələr buna diqqətlə yanaşıb, fərqinə varmalıdırlar zamanında. Gün ərzində çox yorularkən, çox yaxından məsafədə gözləri hərəkət etdirərkən, gün sonunda yorulmuş vəziyyətdə və yaxud xəstəlikli vəziyyətlərdə, qızdırması olan uşaqda ailələr gözlərdəki sağa, sola və yaxud içəriyə və yaxud xaricə qaçmanı hiss edə bilərlər. Bu zaman nə etmək lazımdır? Göz həkiminə müraciət etmək lazımdır ki, çəpliyin səbəbi araşdırılsın. Bundan başqa çəplik sadəcə görmələrin az olması ilə bağlı səbəbə deyil, başqa sistemik xəstəliklərdən də xəbər verə biləcək şəkildə bəzi çəpliklər ortaya çıxa bilər. Yeni doğulmuşlarda çox diqqət etməmiz gərəkən ən önəmli nöqtələrdən biri isə odur ki, bəzən körpələrdə göz daxili xərçənglərlə, şişlərlə uşaqlar doğula bilər ki, bu ən ilk özünü gözdə çəplik şəklində biruzə verir. O yüzden əgər bir yeni doğulmuşda çəplik fərqində isə və çəplik görünürsə, mütləq və mütləq ilkin olaraq göz həkimi müayinə etməlidir. Çəp gözlüklər artıq səbəbi məlum olduqdan sonra ona yönəlik müalicə şəklində ortadan qaldırıla bilər. Bunun üçün hər bir uşaq ildə bir dəfə göz müayinəsi olmalıdır. Çəpliyi varmı, yoxmu, gizli çəplik nə dərəcədə olduğu aşkarlanmalıdır ki, gələcəkdə qalıcı çəpliklər və yaxud göz tənbəliyinə gətirib çıxara bilən, görmə zəifliyi ilə birlikdə ola bilən çəpliklər qalıcı olmasın deyə. Nübər xanımın sol gözünə çox yetişmiş, artıq fəsadlaşmış, gözə ikincili təzyiq də vermiş, ağır dərəcədə mirvari suyu, kataraktası var idi. Əməliyyat etdik, çox uğurla nəticələndi. İnşallah daha gözəl, daha aydın görəcəyinə əminik. İllərdir eynək taxıram. Artıq eynəkdən azad olmaq qərarına gəldim. Gözüm də eksimer əməliyyatı üçün çox uyğundur. Həkimimdən də çox razıyam. İnşallah yaxşı olacağını düşünürəm. Çox güzəl nəticələndi. İnşallah sabah 100% görəcəyinə əminəm.
Salam, hər vaxtınız xeyir olsun. Həkim sən verişinə baxırsınız. Efirimiz hal-hazırda canlı yayımlanır. 012-497-46-25 studiyamıza məxsus nömrədir. Müraciətlərinizi edə bilərsiniz. Amerika Oftalmologları Cəmiyyətinin, Avropa Katarakta və Refraktiv Cərrahları Cəmiyyətinin, Türk Oftalmologiya Dərnəyi və Türk Dili Cumhuriyyətlər Oftalmologiya Dərnəyinin üzvü uzman oftalmolog cərrah Zöhrə Məsiyeva studiyamızın həkim qonağıdır. Müraciətlərinizi Badam Medical Center edə bilərsiniz. Zöhrə xanım, necəsiz? Təşəkkür edirəm. Dəvətiniz üçün çox sağ olun. Studiyamıza xoş gəlmisiniz. Yeni sezonunuz xeyirli olsun. Lazer əməliyyatları haqqında danışırıq. Hər dəfəsində yenə də baxıram ki, insanlar daha çox məlumat əldə etmək istəyir və refraktiv göz qüsurlarını həqiqətən aradan qaldırırmı sualı ilə artıq bizə müraciət edirlər. Buyurun, həkim efirdədir. Hal-hazırda eynək taxan varsa və ya refraktiv göz qüsurları olanlar varsa, hansı əməliyyatlar, hansı müalicə metodikaları uyğundur deyə sualını vermək istəyənlər varsa, canlı efir vasitəsilə Zöhrə xanıma səslənə bilər. Biz bugün eksimer lazer əməliyyatlarına toxunacaq. Buyurun, xoş gəlmişsiniz bir daha. Bugün eksimer lazerdən bəhs edəcəyik. Dəfələrlə biz bu mövzuda bəhs etmişik, amma yenə də gələn pasiyentlərdən, xəstələrdən fərqindəyik ki, yetərli marifləndirici bilgini daha çox verməliyik, daha sıx-sıx verməliyik. Çünki bəzən bütün danışdıqlarımızdan sanki heç bir şey duyulmamış, tamamən yeni suallarla baş vururlar. Yenə də danışaq. Refraktiv qüsurlar nədir? Refraktiv qüsurlar miopiyası, yəni minus eynək taxanlar, hipermetropiyası, müsbət eynək taxanlar və yaxud astigmatik eynəklər taxan insanların gözlərində bir refraktiv qüsur var deməkdir. Bu refraktiv qüsurları aradan qaldırmaq təbii ki, mümkündür. Nə zaman, hansı şərtlər daxilində, hansı gözlərə bunlar olar, bu əməliyyat qorxuludurmu, türlü-türlü, fərqli-fərqli suallar gəlir bizə hələ də. Baxmayaraq ki, bəlkə də bu mövzuda 10-cu, 20-ci, bəlkə də 30-cu efirimizdir. Yenə də danışaq, bu refraktiv qüsurları aradan qaldırmaq mümkündür. Təbii ki, hər kəsə mi? Hər kəsə deyil. Biz tam detallı bir göz müayinəsi keçirməliyik. Yəni, bu bir 5-10 dəqiqəmizi alacaq bir göz müayinəsi deyil. Bunun üçün yaxlaşıq olaraq, gözə damcı da tökülməyi nəzərə alaraq 45 dəqiqə, 1 saati tapan bir müddət lazımdır. Bundan başqa ən birinci şərtimiz xəstə 18 yaşını tamamlamalıdır. Amma deyelim ki, 18 yaşını dünən tamamladı bugün gələn pasiyentimiz. Biz o xəstənin gözünü müayinə edirik. Yəni, pasport yaşı o qədər də əhəmiyyətli deyil. Son 6 ay öncəki göz müayinəsi bizim üçün çox önəmlidir. 18 yaşını tamamlamış bir gənc üçün. 6 ay və yaxud 1 il öncəki. Həmin bu 1 il müddətində, 6 ay müddətində, eynək nömrələrində 0,75 və yaxud minus 1 qədər belə dəyişiklik olarsa, 1 nömrə belə dəyişiklik olarsa, biz bu gənclərə təəssüf ki, belə söyləyirik ki, sənin vücudun inkişafı hələ də devam edir. Bir il sonra təkrar görüşək. Bəzən bu müddət 18 desək də 23-24 yaşları bula bilir. Yəni, bu yaşlara qədər gözdə inkişaf devam edə bilir. Amma bəzən isə, yəni 18 yaşı var, hətta keçən həftə bir xəstəmiz vardı, gəncimiz noyabr ayında 18 yaşını tamamlayacaq göz əməliyyatı. Müayinə üçün gəlib ki, əməliyyat istəyirəm. Tamam, şu anda görünən oydu ki, onu 18 yaşında, yəni artıq nömrələri, bir il öncəki nömrələri ilə bugünkü nömrələri arasında heç bir dəyişiklik yox idi, stabil qalmışdı. Heç bir artış izlənməmişdi uşağın, gəncin gözündə. Amma yenə də 18 yaşını tamamlamayıb. Bəlkə də son bu 1-2 ayda belə onun nömrələri dəyişəcək. Noyabr ayını gəl gözləyək, noyabrda təkrar görüşərik deyə ona söylədim. Hətta o da təəccübləndi ki, sentyabr, noyabr nə qədər fərq ola bilər. Çünki vücud inkişaf edir, vücudun tam inkişaf dönəmlidir. Bəlkə də 2 ay sonra onun nömrələrində yeni bir dəyişiklik görəcəm. Keşke əməliyyat etməzdim deyəcəm. Nəyə görə biz 18 yaşını gözləyirik? Deyəlim ki, etdik bugün. Vücud inkişaf etdiyi müddətcə orada nömrə arta bilər. Nömrələri artdı deyelim ki, 18, 19, 20 yaşına qədər. Sonra xəstə deyir ki, mənim nömrələrim, silinən nömrələrim geri qayıtdı. Bəli, silinən nömrələrim geri qayıtdı. Bəzən bunu insanlar duyub, mənim qonşum əməliyyat oldu, amma bir neçə il sonra
yenə nömrələri əmələ gəldi, yenə açıqı taxmaq, eynəyi taxmaq məcburiyyətində qaldı. Bunun səbəbi nədir? Bunu insanlar çox soruşur, gənclər bizdən çox soruşur ki, qonşumun gözü əməliyyat oldu, nömrələri geri qayıtdı bir neçə il sonra. Çünki o gənc zamanında, doğru zamanında əməliyyat olmayıb. Gözü inkişaf dönəmində əməliyyat olub ki, o nömrələr təkrar geri gəlib. Biz bunun üçün... Yəni, belə bir cümlə var oftalmologiyada, doğru zamanda, doğru əllərdə, doğru xəstə seçimi ilə çox gözəl, 100% demirik, 96%-in üzərində yaxşı nəticə, geri dönməyən nəticə ala bilərik. Tam olaraq, yaxlaşıq olaraq, tam xatırlamıram, amma yaxlaşıq olaraq 40 min eynək, eqzimer lazer əməliyyatı olmuş pasiyent xəstə üzərində bir soruşturma, anket aparılıb və onlardan məmnuniyyət faizi və geri dönməmə, nömrələrinin geri dönməmə faizi statistika göstərib ki, 96% insan məmnundur və 96, həmin bu 40 minin içərisindən 96% Məmnunluq nə ilə ölçürlər? Bu insanlar eynək atır, amma eyni dərəcədə görür. Yəni, bu məmnunluq nə ilə ölçürür? Məmnunluq eynəksiz... Daha artıq görmür axı. Bəli, eynəksiz 100% görürəm. Eynəklə görürdüm, çox məmnunam. Demək ki, estetik cəhətdən düşünürlər çoxları. Bəli, estetik cəhətdən. Bu, biz zətən estetik əməliyyatıdır. Artıq rahatlıq, komfortdur, amma... Eynəklə necə görürsə... Kesinlikle, biz bunu xəstələrə 5 dəfə göstərim. Eynəyi taxıram, deyirəm, baxın, necə görürsünüz? Deyir ki, əla, deyirəm, bunu eynəyi çıxartdım, eyni ilə bu şəkildə görəcəksiniz. Məmnunluq harada ola bilər, görmə daha da pisləşməsin deyə, olduğu yerdə dur deyir. Görmə olduğu kimi, eynəkdə olduğu kimi qalır və illər sonra geri dönmür. Yəni, təkrar... Yox, onu demirəm. Eynək taxan insanlar istərsəməz davamlı kontrola gəlir. Bəli. Yəni, bu görmə, məsəl üçün, dəyişə bilər, zəifləyə bilər, artıb azalma və s. ehtimalları var. Bu lazer əməliyyatı olandan sonra o artıb azalmalar dayanırmı, yoxsa? Bəli, çünki zətən o artıb azalmaların... O zaman məmnunluq hissi orada ola bilər ki, artıb azalmalarının durduğu zaman biz onları əməliyyat edirik. Bu xəstənin bir görmə zəifliyi davam edirsə, zətən biz onu əməliyyat etmirik. Bizə sonuncu bir il ərzindəki xəstənin nəticələri önəmlidir. Stabil qalıbsa, heç bir dəyişiklik yoxdursa, nömrələrində artış yoxdursa... Niyə o zaman bəzi insanlar 18 yaşın altında əməliyyat edir? Çox yanlış. Bu qədər söyləyə bilərəm ki, çox yanlış. Var elə insanlar, hələ 18 yaşını doldurmamış, eynəkdən qurtulma əməliyyatı, birinci şərti. O qüsurlar, irəliləmə ehtimalları, ilk növbədə məndən silinməlidir ki, hə, 18 yaşa gəldim, çatdım, göz inkişafını dayandırdı, artıq nə mənfi, nə müsbət, heç bir dəyişiklik olmayacaq. Çox yanlış, birinci şərti 18 yaşını tamamlamaqdır. Birinci şərti, bunun bütün kitablarda, bütün tədqiqatlarda, bütün araşdırmalarda, literatürdə yazılan ən birinci şərti zətən 18 yaşını xəstənin tamamlamasıdır. Varsa belə bir şey, düzdür, çox təəssüf ki, biz də bəzən qarşılaşırıq, amma varsa belə bir şey, bu çox yanlış yanaşma ola bilər. Sadəcə 18 yaşını tamamlamış olması deyil, bundan başqa xəstənin gözündə bir quruluq şikayəti, Kontakt linzadan yıllardır istifadə edir. Bilirik ki, kontakt linza istifadəsi gözdə, buynuz qişada, korniyada quruluğa, fərqli problemlərə gətirib çıxara bilər. Xəstənin bir quru gözü yoxdursa, əlavə bir gözünə təsir edəcək sistemik bir xəstəliyi yoxdursa, məsələn, xəstə diabetik gənc ola bilər, amma anadan gəlmə tip 1 diabet xəstəsidir. Biz bu xəstələrə məsləhət görmürük, çünki gələcəkdə onların göz dibində problemlər əmələ gələ bilər. Yəni, vücudda bir xəstəliyi var, hansı ki, gözü də etkiləyəcək, gözə də təsir edəcək. Məsələn, bu revmatoid artrit ola bilər. Hər hansı bir sistemik xəstəliyi yoxdursa, quru gözü yoxdursa, ilərləyən glaukoma, qara su xəstəliyi yoxdursa, Nə qədər sağlam olmalıdır ki, bu insanın Kesinlikle, bəs ona görə deyirəm ki, 45 dəqiqə, 1 saat doğru əllərdə, doğru müayinədən keçib. Amma bu ehtimallar nə qədər doğru ola bilər, doktor? Məsəl üçün, bugün gəlir, göz əməliyyatı oldu, eynəyatım əməliyyatı daha doğrusu, amma şəkəri varsa da 10 il sonra ortaya çıxacaq. Ona belə təminat yoxdur. 10 il sonra zətən genç yaşlarda əməl... Hazırki vəziyyətin dəyərləndirir. Bəli, hazırki vəziyyətin. O zaman biraz öncə dediyim kimi, bəzi insanların beynində haqlıyam o sualı verməkdə. Yəni, o sıradakı məmnunluq. Yəni, məmnunluq hissi sadəcə o deyil. Əlbəttə, uyğun olan gözləri seçirsiniz. Artıq stop deyilən məqamda, inkişafını tamamlamış məqamda, pasport yaşı deyil, bioloji yaşa baxırsınız. Lazer əgər tədbiq olundursa, gələcəkdə ola biləcək o bəzi fəsadlar, sistem xəstəlikləri və s. səbəbi ilə ola bilər.
Yəni bunun təminatını həkimdən istəməyin. Amma bugünkü gündə 18 yaşında və ya 19 yaşında 20-li, var olan 23-lü. Sistem xəstəliyi inkar olunarsa əməliyyatı alınacaq. Reklamlardan sonra davam edək. Edək. Diqqətiniz ATV kanalında olsun. Efirimiz davam edir. Hal-hazırda canlı yayımlanırıq. Bir daha xatırladım. 012-497-46-25 studiyamıza məxsus nömrədir. Studiyamızın həkim qonağı, uzman oftalmoloq, cərrah Zöhrə Məsiyevadır. Eksimer lazer əməliyyatlarına toxunuruq. Sualı olanlar varsa Badam Medikal Sentrə müraciətlərini edə bilər. Konsultasiyalara yazıla bilərsiniz. Həftənin bəlli bir günləri əməliyyat günləridir. Amma əməliyyatdan öncə ətraflı müayinələr aparılır. Hər xəstəyə bəlli bir miqdarda zaman ayrılır. Çünki bu zaman çox önəmlidir. Anamnez toplanmalıdır. Ətraflı müayinələrdən keçərək ona əsasən eksimer lazer əməliyyatlarına uyğun olan gözləri aşkarlamaq lazım. Bu çox vacib bir şeydir. Çünki sonraki əməliyyatdan sonraki günlərdə hər hansı bir fəsad ortaya çıxmasın deyə bu elə bizim özümüzün xeyrinədir. Ona görə ətraflı müayinələrə hədiyyək. Buyurun doktor, davam edək. Az öncə reklama girmədən öncə şeydən bəhs etdik ki, bu bir estetik əməliyyatdır. Bəli. Bu dünyanın hər yerində də qəbul olunmuş. Çünki bəzən pasientlərimiz son dönəm bizdə zəng edib bunu soruşurlar. İcbari tibbi sığorta ilə və yaxud bir hər hansı bir sığortanın qarşılanmasıdır. Çünki bu əməliyyatlar dünyanın heç bir yerində biz Türkiyədə belə çalışdığımız zaman bu əməliyyatlar estetik əməliyyat sayıldığı üçün bir sığorta, hər hansı bir icbari sığorta və ya sığorta tərəfindən maliyyələşdirilmir. Çünki belə deyirlər ki, məcburi bir əməliyyat deyil, estetik əməliyyat növünə daxildir. Eynəyin var, eynəyini tax və ya kontakt linzanı tax. Gözəlləşmək istəyirsənsə, sığorta bununla bağlı. Yəni, bunu da qeyd etmək istədim. Çünki son dönəm bununla bağlı çox sual gəlir. Bundan başqa, belə insanlarımızda belə bir vərdiş var. Zəng edib deyirlər ki, mənim gözümü mən yoxlatdırdım, gözüm uyğundur. Biz çox təəssüf ki, telefonda və yaxud xəstənin dediyi sözlə gözüm uyğundur. Bu şəkildə yəni bir qərar vermək mümkünsüzdür. Hər bir xəstəni dediyimiz kimi gözün ön segmenti, arxa segmenti, göz təzyiqi, göz dibi, bütün göz müayinələrindən keçirdikdən sonra və təbii ki də buynuz qişanın qalınlığı. Çünki eksimer lazer buynuz qişada, korniyada aparılan bir cərrahiyyədir. Buynuz qişi haradır? Gözün rəngli qisminizin, gözünüzün rəngli qisminin ön hissəsindəki şəffaf plonka deyək. Yəni elə düşünün ki, şəffaf təbəqə çox gözəl. Qişa. Saatın ön qismi deyək, saatın şüşəsi kimi düşünün. Həmin o nahiyyənin də bəlli bir ölçüdə olması gərəkir ki, biz oraya müdaxilə edə bilək. Yəni, orada biz bir cilalama işləmi, türklər buna çizmə işləmi kimi bir şey deyir. Yəni, orada əyrilikləri düzəldib, nömrələri silmə işləmi aparırıq. Həmin bu qişanın da bəlli bir qalınlıq üzərində olması, yəni ən az 500 mikron olmalıdır ki, biz orada bir çizmə işləmi apara bilək. Sadəcə oranın qalınlığı deyil, əyriliklərində bir problem varmı? Bəzən xəstələr elə bilirlər ki, onlarda qüsur, refraktiv qüsurdur. Eksimer lazerlə əməliyyat ola bilərlər, amma biz müayinədə aşkarlayırıq ki, əslində xəstənin keratokonusu varmış. Ki, bu keratokonus çox təhlükəli bir xəstəlikdir. Buynuz qişanın incələ-incələ gedib, yəni oradakı kollagen liflərin öz bərkliyini itirib,
elastikliyini itirib daha gevşəməsi, boşalması nəticəsində buynuz qişanın incəlməsi xəstəliyidir ki, bunun da müalicəsi eqzimer lazer deyil, başqa bir yöntəmlə olur. Yəni telefonla gözümdə bilirəm minus açıq minus nömrəm minus 2-dir. Məncə əməliyyat olar, elə deyil. Biz dediyimiz kimi bir xəstəyə 45 dəqiqə ən az 1 saat zaman ayırıb xəstənin gözünə bu cərrahiyyənin uyğun olub olmadığını söyləyə bilirik. Hətta bəzən bir ailədən 3 uşaq gəlir. Bunun birinin gözü uyğundur, ikisinin deyil və yaxud ikisinin gözü uyğundur, birinin qalınlığı uyğun deyil. Bundan başqa yəqin ki, ən çox soruşulan sual isə ən sonda soruşurlar. Doktor, bəs eynək taxan göz həkimləri var. Niyə onlar eynək taxır? Baxın, bu biraz individual sualdır. Yəni, belə deyək, əgər bəlkə o doktorun da, o həkimin də gözü bu əməliyyata uyğun deyil və yaxud bir qorxusu vardır, fobisi vardır. Amma dünya üzərində belə bir göz həkimləri arasında statistika aparılıb, göz həkimləri arasında normal insanlara nisbətən göz həkimləri 4 qat daha fazla bu əməliyyatı onların gözündə aparılıb. Yəni, dünyada ən çox eqzimer lazer aparılan xəstə kütləsi göz həkimləridir. Neçə dənə göz həkimi var? Yəni, dünya üzərində çoxlu sayda göz həkimləri toplanıb, yəni onların normal insanlara qarşı qarşılaşdırma aparılıb. Müqayisədə görülüb ki, 100 dənə misal üçün 100 göz həkimi olmayan insan və 100 göz həkiminin arasında araşdırılma aparıb, deyelim ki, bu normal populasyonda göz həkimi olmayan insanlarda 10 nəfər bu əməliyyatı olubsa, göz həkimlərindən 100 kişidə 40 nəfərdə bu əməliyyat həyata keçirilib. Yəni, 4 qat daha fazla. Demək ki, bu bir güvənilir cərrahidir ki, göz həkimləri özlərinə də. Buradan hər səfərində qeyd edirəm, bir göz həkimi olaraq mən də 10-cu sinifdən bəri, yəni yaxlaşıq olaraq 14-15 yaşından etibarən eynək taxırdım. Artıq göz həkimliyinin, oftalmologiyanın sirlərini öyrəndikcə düşündüm ki və gözümü öz müəllimimə müayinə etdirərək anladım ki, mənə də bu cərrahiyyə olar və bu eynək qurtulma əməliyyatını, eqzimer lazer əməliyyatını özüm də həyata keçirmişəm. Yaxlaşıq olaraq 4-5 il bundan öncə gözüm artıq uyğun idi və qərar verdim. Yəni, belə deyək, bəzən xəstələr... Kimə etibar elədiniz, doktor? Öz müəllim, öz müəllim. Mənə bunun sirlərini öyrədən müəllim mən. Siz yanlış yerdən yanaşırıq, həqiqətən. Gözü zəifdirsə, göz həkimi ola bilməz, belə bir anlayış yoxdur. Artıq çəkisi varsa, gastroenterolog işləyə bilməz, belə bir anlayışı yoxdur. Çənəsində problemi varsa, ortodont işləyə bilməz deyə bir qayda yoxdur. Yəni, hər birimiz bir insan. Amma birinci insan özündə də onları... Biz ayran peşəmiz ixtisasımızdırsa, ola bilər. Gələ əsas məsələ insanların marağına. Bax, deyirsiniz ki, buynuz qişə uyğun idi, mən də elətdirdim. Uyğun olmasa nə inəyəcəksiniz? Etdirməyəcəkdim. Yox, eqzimer lazer etməyəcəksiniz. Amma bunun da bir çarəsi var mı? Vardır. Var. Demək ki, insanlar haqlı da o sualı verməkdə. Doğru. Madəm bir göz həkimi olaraq gözlük taxırsan, buynuz qişanın qalınlığı imkan vermir eqzimer lazer, kompüter dəstəkli eqzimer lazer əməliyyatlarına. Bəli. O zaman bu eynəkdən qurtulmaq üçün başqa bir yöntəm var mı? Vardır. Vardır. Onu da, seçənək olaraq seçənək. Hə, nə ola bilər burada? Həkim istəyir ki, onun bir karizması var, eynək ona kompleks yaratmır, onu yormur hər gün 5 dəfə silib gözünə taxmağı. Sevir eynəkdə olan öz karizmasını, görüntüsünü və ya dediyiniz kimi fobiyası var. İnsanlara belə anlatmaq lazımdır. Heç kim heç kimə deyə bilməz ki, sən niyə özün eləməmsən bu əməliyyat? Elə bir dünya mı var? Bu bir özəl seçimdir, şəxsi seçimdir. Ürəm belə istəyir eləmirəm. Hətta boynuz qışam uyğundur, yenə eləmirəm. Seçim mənimdir. Bəli. Yəni, axı, siz insanlara yanlış fikir aşılıyırlar ki, bir evdə iki nəfər məsələ gəlir. Kim istəyir, kimdə estetik qüsur yaradırsa, kompleks yaranırsa, gözü uyğundursa, geçsin eləsin. Uyğun olmayanlara da müəyyən lezalar taxın. Daha çox kişilər qorxur bu əməliyyatdan. Bir evdə, yəni... Qorxulacaq nə var ki? Adı üstündə də lazım. Bəli, bəli. Yəni, işin o hissəsini də bəhs edək ki, qorxuram deyənlər. Baxın, bu əməliyyat tamamilə, deyəlim ki, 10% ağrı filan olur. Xeyr. Tamamilə ağrısız əməliyyatdır. Bəzən xəstələr əməliyyat
nəsə bir ah uh deyəndə deyirəm ki, xeyr, bunu mənə deyə bilməsiniz. Çünki özüm də bu yoldan keçmişəm. Bu sadəcə toxunuşu hiss edirsiniz. Həqiqətən ağrısızdır, doktor. Kesinlikle ağrısızdır. Baxın, toxunuş. Bax, özünü de, doktor. Kesinlikle, yəni 1% belə ağrı yoxdur. Sadəcə əməliyyatdan sonra necə? Əməliyyatdan sonra 3-5 saat ərzində gözünüzdə sulanma ola bilir. Sanki gözünüzə bir yad cisim düşüb hissi kimi bir his, işıq gözünüzə vurur. Amma sadəcə 3-5 saat sonra, 3-5 saat sonrasında hər tərəfi aydın görməyə başlayırsınız və sanki heç bir şey olmamış kimi, sanki mən yeni əməliyyat olanda elə bilirdim ki, lənslərim gözümdə qalıb. Deyirdim ki, necə belə 100% görə bilərəm. O qədər, günün sonunda hətta, məsələn, səhər əməliyyat oldum, 2-3 saat bir sulanma, qızarıqlıq, yüngülvari, qara günəş eynəyi taxdım. Axşama doğru elə zənn etdim ki, lənslərim sanki gözümdə qalıb, o qədər aydın görürdüm. Yəni, gün əməliyyat olduğunuzun ərtəsi günü bütün həyatınıza olduğu yerdən davam edə bilərsiniz. İşə çıxa bilərsiniz. Öz həyat fəaliyyətinizi davam etdirə bilərsiniz. Sadəcə və sadəcə bizim istəmədiyimiz 2-3 həftə xanımlara göz ətrafı makyaj və xanımlara və bəylərə isə hər ikisinə bir yerdə dəniz hovuzdan 2-3 həftə uzaq durmalarıdır. Bunun dışında ən çox valideynlərin və gənc qızların soruşduğu gələcəkdə ana ola bilməmə bir əngəl törədərmi? Xeyr. Artıq onlar o sualı verməmiş, mən deyirəm. Baxın, siz birazdan mənə sual verəcəksiniz ki, siz gələcəkdə ana olanda normal və yaxud normal olmayan doğuş növünü seçəcəksiniz. İstədiyinizi etməkdə, qərar verməkdə sərbəstsiniz. Gözlə bağlı ağlınızda heç bir sual olmasın. 3-5 uşaq sahibi ola bilərsiniz. Normal və yaxud fərqli yolla doğuş həyata keçirə bilərsiniz. Çünki bu, gözün içində həyata keçirilən bir cərrahiyyə deyil. Gözün içində həyata keçirilən cərrahiyyə... Bu dediyimiz ifadələr lazer əməliyyatına görədir. Bizim bir lazerdən bəhs edirik. Biz biraz öncə dedik, gözünüzdə 3 il sonra, 5 il sonra, 10 il sonra nələr baş verəcək? Bəllidir, 18 yaşında əməliyyata gəlir, 28, bəlkə 38 yaşında ailə quracaq. Bəlkə onda şəkərli diabet, retinopatiya, torlu kişədə problem. O dönəmki problemlərini kənara qoyaraq. Sabah dönəsiniz, Zöhrə xanım efirdə belə demişdi. O dönəmdəki problemlərini kənara qoyaraq. Yəni, yanlış fikirlər. Bilirsiniz necə, insanlarımız elə içi mən qarışıq. Bizə faydalı, bizə sərf edən nə varsa onu götürürük. Doğrudur. Başa düşürsünüz, 10 dənə cümlə deyilsin, 9-u doğru biri sərf. O sərfi götürəcəm, çünki mənə sərf eləyən odur. Doğrudur. Mən o rahatladır. 9 cümlə məni rahatlatmır, məni qıcıqlandırır. Çünki doğru söyləyirlər axı. Hər rahatladan nədir o yanlış olan? Mənə sərf eləyən. Ona görə biz informasiyanı ötürəndə doğru vermirik. Bugünkü gündə lazer əməliyyatlarına təminat verilir ona görə ki, gözə heç bir zərəri yoxdur. Çünki kompüter nəzarəti altındadır. Bəli. Və göz də ona uyğundursa və uyğunluğu tam şəkildə aydınlaşdırılıbsa, yaşınız inkişafı dayanıbsa, yaşınıza uyğun, pasport yaşı, bioloji yaşının üst-üstə düşürsə, həkim onun təminatını verə bilər ki, mənim elədiyim lazer əməliyyatı sənə heç bir fəsad verməyəcək. İstəyirsən ailə qur, istəyirsən evdə otur. Yəni, istəyirsən küçəyə çıx, istəyirsən yox. Yəni, eynəklə necə görürdün, kontakt linza ilə necə görürdün, elə də görəcəksin. Bəli. Başqa bir şeyin təminatını istəməyin eksimer lazer əməliyyatlarında həkimlə. Bəzən eynəklə xəstələr 60-70% görürlər. Yəni, eynəyi görməsi 60-70%-in, misal üçün 50% üzərində. Xeyr, biz onlara deyirik ki, eynəklə necə görürsünüzsə, ən son eynəklə gəzdirirəm, dolaşdırıram, deyirəm, gəzin, baxın. Baxın, bu eynəklə necə görürsünüzsə, əməliyyatdan sonra da bunu görəcəksiniz. Mənə əməliyyatdan sonra mən niyə 100% görmədim deməyəcəksiniz. Eynəklə 100% görürsəniz, əməliyyatdan sonra da 100% görəcəksiniz. Yox, eynəklə bir uşaq vaxtı göz tənbəlliyiniz olub, eynəklə də zətən 50-60%-dən yuxarı çıxmayan bir görməniz varsa, əməliyyatdan sonra da onu görəcəksiniz. Çünki bu əməliyyatın adı eksimer lazer eynəkdən qurtulma əməliyyatıdır. Sadəcə eynəkdən qurtarıq sizi. Yeni bir əlavə sehir etmirik oraya. Yeni bir oraya görmə əlavə edəcək bir funksiyası yoxdur bu əməliyyatın. Eynəkdən azad olma əməliyyatıdır. Eynəklə neçə faiz görürsünüzsə, əməliyyatdan sonra da onu görəcəksiniz. Bax, elə ona görə də buradan bəzi valideynlərə səslənmək istəyirəm. Hansılar ki, həqiqətən də tam mənasıyla, sözün əsl mənasıyla dərk etmirlər ki, eynək uşaqlara vacibdir. Uşağın eynək taxmasını özünə utanc bilir. Uşağın eynək taxmasını özünə kompleks bilir, ayıb bilir. Əslində o eynək elə bugünkü gündə lazer əməliyyatına gəlib çatana qədər
ona görməsində və görmə qabiliyyətini qorunub saxlanmasında çox mükəmməl bir vasitədir. Yəni, böyüyəcək, lazer eləyəcək, düzələcək deyən valideynlər var. Sən eynəklə bunu dəstəkləməsən, sabah lazer əməliyyatına gələndə necə görürdüsə, elə də görəcək. Yəni, amma eynəklə dəstəkləyəndə neçə faiz görməni qoruyub saxlayırsınızsa, lazer sadəcə eynəyə yox etmiş olacaq. Yəni, bunu bilin, eynək taxmaq niyə ayıb olur? Əslində hələ də onu ayıb kimi düşünən ailələr var. Həm karizmalı, həm gözəl görməni təmin edir. Faciə kimi qəbul edən ailələr var. Yəni, hər həftə uşağı eynək taxacaq deyə ağlayan, üzülən valideynlərlə qarşılaşırıq. İnanın, onların gələcəyini qurtarmış olursunuz. Onların gələcəyinə 18 yaşından sonra o uşaqlar valideynlərinə deyəcək ki, mən uşaq idim, bəs sən hara baxırdın ana, ata ki, mən eynəksiz gözüm tənbəl olub. Bunları unutmayın. Görmə kəskinliyi də əksər xəstələrdə bir həftə ərzində mükəmməl həddə gəlib çatır əməliyyatdan Bəli. Sonra yetər ki, əməliyyata uyğun olsun gözlərimiz. Doktor, mən təşəkkür edirəm. İşlərinizdə uğurlar arzu edirəm. Görüşmə ümidi ilə ayrılıram sizlə. Uzman oftalmoloq cərrah Zöhrə Məsiyeva Badam Medical Center-də fəaliyyət göstərir. Müraciətlərinizə edə bilərsiniz. Təşəkkür edirəm. Reklamlardan sonra qarşınızdayıq. Bütün daxili orqanların zədələnməsinə gətirib çıxaran piylənmə dünyada zəif gedişli ölüm adlandırılır. Bəzən idman, pəhriz, dərmanlar artıq çəkidən qurtulmağa kifayət etmir. Belə olan halda həkim müdaxiləsinə ehtiyac olur. Əgər artıq çəkidən qurtulmaq istəyirsinizsə, National Prime Hospital Ümumi Bariatrik Cərrahı Ruslan Ağayeva müraciət edə bilərsiniz. Mədə kiçiltmə, mədə şuntlaması, şəkər əməliyyatı, mədə balonu kimi bir çox cərrahi və qeyri-cərrahi yollarla sizə yardım edəcək peşəkar bir komanda hər zaman xidmətinizdədir. Efirimiz davam edir. Hal-hazırda canlı yayımlanırıq. Nəzərinizə çatdırım. Ümumi bariatrik cərrah Ruslan Ağayev studiyamızın həkim qonağıdır. National Prime Hospital-da fəaliyyət göstərir. Müraciətlərinizə edə bilərsiniz. Ruslan həkim, necəsiz? Tamam, xoş gördük. Yeni, belə deyək, mövsümünüz xeyirli uğurlu olsun. Çox Teşekkür sağ olun. Mən öz payıma deyim, sizi görməyimi şadam. Artıq kifayət qədər vaxt keçdi. İşlərinizə də uğurlar arzu edirəm. Düşünürəm ki, mövsümün heç bir əməliyyatlara mənfi təsiri olmadı, yox? Yoxsa yay mövsümündə hər kəs əməliyyatlara stop deyil? Yayda istər-istəməz pasiyentlərdə belə bir xof var ki, istidi, yara irinləyər, qanaxma olar, yay vaxtı əməliyyat eləməzlər. Belə bir, və, Həqiqət payı var mı bu düşüncələr? Və istirahətə daha çox insanlar meyilli olur. Ona görə istər-istəməz yay mövsümündə əməliyyat saylarında bir azalma olur. Amma yox, yəni irinləmə, yara, qanama riskləri bu istəyə bağlı deyil, bəli, tamamilə doğrudur. Çox-çox əvvəllər müasir antibiotiklər, yəni infeksiya əleyhinə dərmanlar olmadığı halda, bu koaqulyatorlar, lazer cihazları olmayan hallarda, bəli, bu aktual idi bu mövzu, amma indiki zamanda damarlar koaqulyatorla yandırılır, xüsusilə qaşur, lazer aparatları ilə yandırılır, əməliyyatlar qapalı, kəsiksiz yolla icra olunur. Ona görə yəni, yara irinləməsi mi olsun, qanama riskləri mi olsun, yəni, bu mövsüm xarakteri daşımır. Yəni, burada artıq yəni, o keçmişdə qalmışdı. Mən Prime Hospital-ın əməliyyat xalanalarına heyranam, həqiqətən. İnsan istəyər ki, gedib bir foto şəkil çəkdirsin. O qədər mükəmməl qurulub ki, çox əməliyyat xana görmüşəm, amma həm sterilliyi, həm gigiyenası, avadanlığı, işçilərin, baxın, necə təmiz, çox mükəmməl şəkildir. Yəni, bu fikir, düşüncə, o dizayn kimə aiddirsə, alqışlayıram. Günümüzün böyük bir hissəsi əməliyyatxanada keçir. Onun görə əməliyyatxana tonları rahatlayır insanı. İnsan əməliyyatdan qorxmur. Elə əməliyyatxanalar var ki, tamaşaçılar da bilir. Hətta cərrahların geyimi belə hürküdür insanı. Həqiqətən, o geyim keçim, o insanın üstünə gəlir narkoz verməyə, adam dilin udur qorxudan. O divarların rəngi, insan doğrudan da qorxu, həyəcan keçirir. Amma baxın, nə qədər rahatdır. Hələ avadanlıqları demirəm. Hər şey steril və mükəmməl şəkildə individual başlıqlar və s. İndi o mövzuyada irəliyən dəqiqələrdə girəcək. Buyurun, doktor. Yay mövsümü kömək eləyir mi insanları arıqlamağa? Bugünkü gündə artıq çəki və piyləmə mövzusuna toxunacaq. Artıq çəki piyləmə mövzusu. Deməli, adətən insanlarımızda necədir? Yaya qədər artıq yanvar, fevral aylarında, mart ayında artıq insanlar yaya doğru arıqlamaq istəyirlər. Həmin ərəfədə bəli artıq dietalar, əməliyyatlar, balon qoyulmaları, bu prosedurlara daha çox müraciət olur. Çünki hər kəs yay dövrünə
dəniz sezonuna mı deyim və yaxud yay mövsümünə daha fit, daha arıq gəlmək istəyir. Qış aylarında o paltoların gizlənilir deyən o dərəcədə fikir verilmir. Ancaq yəni istənilən mövsümdə artıq çəki mövsümü aktualdır. Tək xarici görünüşə görə yox təbii ki, yəni burada daxili orqanlarından gedir. Əbəs yerə piylənməni zəif gedişli ölüm adlandırmırlar. Yəni burada insan bir gündə piylənmə olmur insanda. Bu aylarla çəkən bir prosesdir. Çəki yavaş-yavaş qalxır. Və yenə də vurğulamaq istəyirəm, piylənmə deyəndə mən məsələn 80 kilo olmalıyam, 83 kiloyam, 3 kilo artıq çəkim var. Bu piylənmə sayılmaz. Yəni piylənmə deyəndə mən bədən kütlə indeksi 32-nin 35-in üzərində olur. Yəni bu durumda artıq 25, 30, 50 və bəzən 100 kiloqram artıq çəkisi olan insanlarla yəni qarşılaşırıq. Budur piylənmə və bu da tək bəzən pasiyent 150 kilo çəkidə gəlir deyir. Bu qarnımı bir dənə buranı götürsəz, mən düzələcəm. Yəni, amma əslində bu qarın nahiyəsində cəmi 10-15 kilo çəki yığılar. 150 kilodan da 15 çıxanda tamamilə yenə də 135 kilo qalır ortada. Piylənmə gedəndə tam bütün orqanizmin piylənməsi gedir, bütün daxili orqanların piylənməsi gedir. Burada artıq qaraciyər piylənməsi, ürək nahiyəsində piylənmə, böyrəklərdə bu proses gedir, daxili orqanlarda, bağırsaqların ətrafında, bağırsaqlarda, yəni hətta əzələlər arasında, yəni tək dəraltı piqatı artmır. Bütün daxili orqanların piqatı toplanır və burada tək qarını götürməklə işi həll eləmək olmur. Bəli, bəzən pasientlər olur ki, normal çəkilədir, bir balaca qarın nahiyəsində bir qabarıqlıq mı var, bir dəraltı piqatı toxuması var. Elə olan halda bəli, qarın götürür, amma 150 kilo çəkisi olan, 130 kilo bir çəkisi olan insanın qarını götürmək və yaxud abdominoplastika əməliyyatı deyirlər adətən, yəni düzgün deyil və onunla onun o piylənməsi aradan qalxmayacaq. Bəzən liposakciya girirlər ki, piylərimi götürsünlər, arıqlayım, liposakciya ilə sarf dəri altı piy toxuması götürülür, daxili piylənmə aradan qalxmır. Yəni, liposakciya 150 kiloluq, 130 kiloluq bir insanı liposakciya eləməklə burada ancaq bir 10 kilo, 15 kilo fərq əldə edə bilərsən və o çəki də çox qısa zamanda geri qayıdır. Metabolik problem də olduğu kimi qalır. Bəli, bəli, eynən. Əksəriyyət halda pasientlər, insanlar piylənməni sırf xarici görünüş problemi olaraq dəyərləndirirlər, amma dediyim kimi bu zəif gedişli bir ölümdür. Bütün daxili orqanların zədələnməsi ilə gedən bir xəstəlikdir, funksiyalarının pozulması ilə gedən bir xəstəlikdir. Piylənmədən əziyyət çəkən insanlar, adətən normal çəkili insanlar bu tip pasientləri, bu tip insanları heç anlaya bilmirlər və adətən deyirlər ki, nəfsinə sahib çıxsın, yeməsin, arıxlasın. Amma inandırım sizi, bu belə deyil. Yəni, burada bu insanlarda metabolizm dəyişikliyi var, bu insanlarda maddələr mübadiləsi dəyişikliyi var və ona görə bunlar da çəki atma, tək yeməməklə alınmayacaq. Yəni, burada artıq professional bir yaxlaşım lazımdır. Təbii ki, birinci növbədə professional bir dietoloq tərəfindən professional şəkildə bu işlə olmalı. Öz başına dieta gözləmək və yaxud da xüsusən indiki dövrdə çox yayılıbdır. İnstagramdan, müxtəlif sosial şəbəkələrdən axtarırlar. Mənşəyi məlum olmayan müxtəlif çaylardan, dərmanlardan, həblərdən istifadə edirlər və bu da sonradan çox ağır intoksikasiyalara səbəb olur, qaraciyər yetməməzliyinə səbəb olur, daxili orqanların ciddi zədələmələrinə, kompleks allergik reaksiyalara səbəb olur və sonra da böyük bir fəsadlarla qarşılaşırıq. Ona görə öz başına belə dərmanlar qəbul eləmək olmaz, çaylardan istifadə eləmək olmaz. Həmin ərəfədə ola bilər, bəli, effekt alarsınız, müəyyən çəki itirərsiniz, amma o dərman kəsildikdən sonra iki qat çəki geri qayıdır və yaxud daxili orqanlarda geri dönməz zədələnmələr yaranır. Ona görə bu işlə profesionallar məşğul olmalı, yəni profesional bir dietologa müraciət edir. Bilgili şəkildə. Dietologlar kimi. Bizim, mənim yanıma gələn pasientlər artıq bütün çayları yoxlayırlar, dietologları yoxlayırlar, fitness zalları gəzirlər və sonda axırı bizim yanımıza gəlirlər. Çünki bizim artıq əməliyyat mərhələsində gəlib çatandı. Yəni, təbii ki, əksəriyyət halda bir çox insanlar dieta ilə, dietologla
yaxşı-yaxşı çəki ata bilirlər. Amma bu insanların içərisində olur ki, bunlar nə dieta, nə həblər, nə idman kömək eləmir. Bunlara artıq cərrahi müdaxilə və yaxud da digər müdaxilələrə ehtiyac qalır. Əksəriyyət öncə pillənmənin bir fəsadlarının daha dərinə qalmaq istəyirəm. Bir çox hallarda, məsələn, artıq çəkili insanlarda diz və bel ağrıları olur, oynaqlarda ağrılar olur. Həmin pasiyentlər travmatologlara və yaxud da nevropatologlara, neurocərrahlara müraciət edirlər. İlk deyilən nə olur onlara? Çəki atmalısan. Yəni, dizdə, oynaqlarda olan o yüklənmə. Düşünün ki, mənim belimə bir 20 kiloqramlıq bir yük bağlasınlar, bir çanta versinlər ki, bunu mən 24 saat daşımalıyam. Yəni, bu orqanizmim, mən bunu ən yaxşı halda 2 sutka daşıya bilərəm. Bəli, 2 sutka daşıya bilərəm. Amma bəzi insanlar var ki, o çiyinləri üzərində, o oynaqları üzərində 50 kiloqram, 100 kiloqram çəki daşıyırlar və illərlə bu çəkini daşıyırlar. Daşımır, hər işdə oynaq, yatır. 24 saat, bəli, 24-7 və heç bir imkanı yoxdur ki, bunu 5 dəqiqə qoyum, dincəlim, bir də götürərəm. Elə bir şey yoxdur. Təbii ki, bütün orqanizm yüklənməyə məruz qalır. İlk öncə ayaqlarımız, oynaqlarımız bu yükə məruz qalır. Digər orqanlarda həmçinin yüklənməyə düşür. Və birinci növbədə o oynaq problemi olan insanlar, travmatologlar, neurocərrahlar deyir ki, çəki atmalısan. Çəki atmadığın halda müalicələr, müdaxilələrin əksəriyyət halda heç bir köməyi olmayacaq. Və yaxud da son dövrdə, məsələn, gənc insanlarda şəkər problemi yaranır, insulin dirənci artır, şəkərə meyilli, şəkər formalaşır. Bu pasiyentlər endokrinologun yanına gedirlər təbii ki və endokrinologun ilk sözü nə olur? Çəki atmalısan. İkinci, bel yırtıqlarında neurocərrahlara müraciət edəndə artıq çəki ilə bağlı bel onurğa sütununa yüklənmə artdığına görə bel yırtıqları formalaşır və bu insanlarda bel fiksasiyası lazım gəlir, bel yırtıqına görə əməliyyatlar, fizioterapiya lazım gəlir. Bu insanlara da ilk nə deyilir? Çəki atmalısan. Təzyiq probleminə gələk çıxaq. Artıq çəkinin, pillənmənin yaratdığı ən böyük problemlərdən biri də yüksək təzyiqdir. Belə pasiyentlərdə yüksək təzyiq fonunda artıq ürəkdə də dəyişikliklər gedir. Bu insanlar kardiologa müraciət edirlər. Kardiologun ilk sözü nə olur? Çəki atmalısan. Yəni, hər bir sahədə bu mövzu var. Bütün orqan sistemlərə təsiri var. Yəni, bu çəkisi olan insanlar, bu problemi olan insanlar bu dediklərimi çox yaxşı başa düşürlər və bu dediyim yaşayırlar. Bəli, həmən deyir ki, həqiqətən də bu oldu, həqiqətən də filan həkim mənə belə dedi. Bu, bütün orqanların zədələnməsi ilə gedən bir xəstəlikdir və buna qarşı vaxtında tədbirlər görünməlidir. Təbii ki, ilk, dediyim kimi, insan 150 kilo çəkiyə bir gündə gəlib çatmır. Yəni, bu öncə 70 olur, sonra 80 olur, sonra 90 olur. Bu çəki yavaş-yavaş illərlə qalxır və buna o ilk öncə 80 kiloqramda, 90 kiloqramda artıq müdaxilə eləmək, dietoloqa müraciət eləmək, bir məsuliyyət hiss eləmək lazımdır. Bu çəki ilə mübarizə aparmaq lazımdır ki, artıq o böyük fəsadlar formalaşmadan, o böyük çəki artıq əməliyyat durumuna gəlib çatmayasınız. Amma çəkiniz artıq 120-ni keçibsə, 150-180 civarına gəlib çatıbsa, siz artıq normal bir dieta ilə çəki atma şanslarınız çox-çox aşağı düşür. Doktor, indi bir məqam da var. Hal-hazırda artıq dərəcədə obez olan insanlar var, artıq çəkisi piylənməsi. Sadaladığınız xəstəliyi də var. Oynaqlarında da problem var, deyək ki, belində də var, ürək damar, tənginəfəsdir, şəkəri var, təzyiqi var. Bu insan zatən hərəkət eləyə bilmir. Eyni ilə də məsləhəti odur ki, çəkini azalt. Bax, o məqamda sizin verəcəyiniz məsləhət çox vacibdir o insanlara. O insan. İndi yəqin ki, dinləyir, deyir, doktor, bilirəm də çəkini azaltmalıyam. Oynaqlarım mümkan vermir ki, hərəkət eləyim. Bilirəm də çəki azaltmalıyam. Yeriyə bilmirəm ki, təngi nəfəsəm. Ürəyim döyünür, az qalır ağzıma gəlsin. Bax, belə ifadələr şəhərdir. Eynən çox gözəl vurğuladınız. Onlara necə kömək edirsiniz? Çəki məsələsi, məsələn, çəkisi 90 kilo olur, artıq 90 kiloqram çəkiyə görə bunda bir hərəkət məhdudluğu yaranır, bir halsızlıq, əzginlik formalaşır və hərəkət məhdudluğuna görə, amma yeməkdə dəyişiklik yoxdur. Hərəkət məhdudluğu azaldığına görə artıq bu adam daha sürətlə başlayır kökəlməyə və bir də ayılır ki, artıq 150 kiloqram çəkidədir. O 150 kilo çəkisi olan bir insana biz hərəkət elə, aktiv ol, deyə bilmirik, çünki dediyiniz kimi tənginəfəsliyi var, oynaqlarında ağrı var, hərəkət məhdudlaşır və bu adamlar
da artıq birbaşa alimentar mənşəli piylənmələr sürətlə piylənmə başlayır və sürətlə çəki atmağa başlayır və bu mərhələdə ancaq dediyim kimi artıq əməliyyatla bu insana kömək edə bilərik. Yəni başqa buna sırf dieta otuzdurmaq, hərəkətlə, idmanla bu işdə alınmır. Dieta əməliyyatın üstünlüyü nədir bu pasiyentlərdə? Təbii ki, o yanaşı xəstəliklər artdıqca əməliyyat risklərimiz də çoxalır. Ürəyində narahatçılıqlar artıq formalaşıbdır bu əməliyyatı. Bu pasiyenti əməliyyata götürmək də artıq böyük bir riskdir. Ona görə ilkən mərhələdə o problemlər formalaşmamış əməliyyata müraciət eləmək lazımdır ki. Yəni o xəstəliklər varsa, o buket şəklində, yəni deyirsiniz müalicəyə necə deyirlər, təslim yox, olmaz? Yox, elə pasiyentlər də təbii ki, çəkidən azad olduqca o yanaşı problemlər də tədricən aradan qalxır və onlar sağlamlıqlarına qovuşurlar. Amma o pasiyentlərin... Yəni mədə eksiltmə elədi. Bəli. Çəkisi azaldı, əsas məsələ. Şəkəri gedir. Gedir. Təzyiqi gedir. Düzələyir. Oynaq heç artıq sıradan çıxıbsa düzələcək. Yırtıq və s. ağrı, iflici varsa bunların hamısı düzəlir. Məsələn, oynaq sıra dediyiniz kimi oynaq sıradan çıxıbsa təbii ki, burada o aydındır artıq. Əməliyyata ehtiyac qalacaq oynaq dəyişilməsi, amma oynağın hələ funksiyalarında, qırdaq qatında məsələn dəyişiklik müəyyən dərəcədə var, amma qalıbdır. Amma o çəkidən qurtulan kimi pasiyentdə ağrılardan qurtulmuş olur. Ha, indi bir şey var da doktor, bizim dediyimiz o problemlər əgər həqiqətən artıq çəkiyə bağlıdırsa o zaman gedir. Bax, şəkərli diabet deyirsiniz, düşünməsinlər, hər şəkəri olan artıq çəkisi varsa gələcək əməliyyata gedəcək. Şəkəri olan, şəkəri olub, artıq çəkisi olan insanlar istənilən halda, artıq çəkidən azad olanda şəkərdə bir irəliləyət, bəli, ola bilər şəkərdən tam qurtulmaz, amma misal üçün gündəlik 20 vahid insulin vurur, çəkisini azaltdıqdan sonra o 20 vahidi 5 vahidə salacaq. Yəni yüngülləşir, fəsad gələcəkdə ola biləcək, fəsadların qabağını almış olur. Bəli, bəli. Eynən belədir. O fəsadlarla bəzən pasiyentlər müraciət eləyir o dediyimiz buket xəstəliklərlə. Verin foto şəkilləri, görüntüləri deyək. Buket xəstəliklərlə müraciət eləyirlər. O buket xəstəliklərlə pasiyenti birbaşa əməliyyata götürə bilmirik. Yəni biz onu bəzən aylarla hazırlayırıq. Yanaş müalicələr gedir, o xəstəliklərdə bir balaca irəliləyiş əldə eləyəndən sonra artıq əməliyyata götürə bilirik. Əməliyyatın üstünlükləri nədir bu durumlarda? Əksəriyyət halda mədə eksiltmə əməliyyatı icra edirik. Burada bariatrik əməliyyat deyəndə bir çox hallarda pasiyentlərimiz sırf mədə eksiltməni düşünürlər, amma elə deyil. Yəni, bariatrik əməliyyatların sayı çoxdur. Bizim elədiyimiz əməliyyatlar mədə eksiltmədir, mədə şuntlamadır, bypass əməliyyatıdır, tək anastomozlu və yaxud da Roen gastrik bypass əməliyyatı var. Yəni, fərqli əməliyyat növləri var. Pasiyentin çəkisinə, qidalanma rejiminə görə əməliyyat növünü seçirik. Bir çox hallarda təbii ki, daha fiziolojik, daha orqanizm üçün daha rahat olan mədə eksiltmə əməliyyatı icra olunur. Və mədə eksiltmə əməliyyatının üzərində daha çox durmaq istəyirəm. Burada əməliyyatın üstün tərəfləri nədir? Əsas ən önəmli faktor nədir? Mədənin böyük ərli, fundal hissə deyilən bir nahiyə var. Ora götürüldüyünə görə pasiyentlərdə bu əməliyyatdan sonra iştah və aclıq hissiyatı aradan qalxır. Yəni, pasiyentlərin yemək iştahı olunur. Bunun bizə zərəri olmaz, doktor. Yenə də mən hər sualı yönəldim. Sizə olar. Çünki siz normal çəkidəsiniz, sizin iştahınız, sizin aclıq hissiyatınız... Mən artıq çəkili insana görə, o əməliyyata məruz qalacaq insana görə soruşmuş olsam... O insanlarda... Faydalıdır deyirsiniz. Bəli, tamam, doğrudur, bu faydalıdır. Bu əməliyyata... Bəs o mədənin o dip hissəsi, fundal hissəsi ki deyirik, o çox mu faydasızdır bizə? Kəsək onu çıxardıq. Bu pasiyentlərdə təbii ki, o faydasızdır. Çünki birbaşa iştahı təmin edir, birbaşa doyma hissiyatına təsir edir. Başqa? Və təbii ki, vitaminlərin sorulmasına biz mədəni tam xaric eləmirik, anlayırsınız? Biz mədənin fundal hissəsini, kəsilən hissəsini tək orada o vitamin foltursunu, B12 vitamini sorulması tək oranın sintez elədiyi maddələrlə sorulmur. Mədənin digər hissəsində də o maddələr sintez olunur. Çox-çox əvvəllər, yəni bu mədə eksiltmə əməliyyatları 20 ildir artıq dünyada praktikasında var. 20 ildir bu əməliyyatları icra edirlər və ilk çıxanda bu əməliyyatlar, bəli, müəyyən nəzəriyyələr çıxmışdı ki, bu əməliyyatdan sonra insanlarda qan azlığı yaranır, nə olur? Xeyr, son
tədqiqatları araşdıranda son tədqiqatları açıb oxuyuruq və öz təcrübəmizdə də bunu görürük ki, mədəksinə əməliyyatından sonra o qanazlığı durumu yaranmır. Bəli, yarana bilər bəzi patientlərdə, bəzi insanlarda bu bunlarda zaten bəzən heç bir mədəksinə əməliyyatı olmayıb da insan, müəyyən qrup insanlar var ki, bunlarda daim qanazlığına meyillik yaranır, bunlarda qan düşür, heç bir səbəb olmadan bu vitamin sorulması, dəmirin sorulması yaxşı getmir. Yenə də vurğulayıram, bu insan mədəksinə əməliyyatı olunmayıb, normal insan, yəni normal çəkilib ödü, amma daim bunda qanazlığına bir meyillik var. O insanda, mədəksinə əməliyyatı olanda da, bunda da əməliyyatdan sonra qanazlığa meyillik olacaq. Amma əksəriyyət 99% halda mən belə deyirəm ki, deyərdim ki, mədəksinə əməliyyatından sonra o qanazlığı, vitaminlərin sorulması prosesi pozulmur və insanda qanazlığı yaranmır. Əslində, bəli, bu incəlik... Bypass əməliyyatından sonra, mədə şumplama əməliyyatlarından sonra qanazlığı yaranır bu faktı. Bəzi patientlərimizə bypass və yaxud mədə şumlama əməliyyatı eləyirik. Burada niyə qanazlığı yaranır? Çünki biz nazik bağırsağın böyük bir hissəsini həzmdən kənarlaşdırırıq. Ora qida maddələri düşmədiyinə görə oradan sorulma prosesi pozulur və bu insanlarda qanazlığı yaranır. Amma mədə kisitmə əməliyyatından sonra qanazlığı formalaşmır. Bu çox-çox köhnəlmiş bir məlumatdır. Yəni, foto şəkillərə, hətta video görüntülərə baxıram. Xanımlar nə qədər əziyyət çəkir, baxın. Yəni, bu çəkidə təsəvvür edin, bəlkə də özü danışmış olsa, deyək ki, doktor, orada səsi varmı, verilə bilər səsi, nə dediyini eşidər? Yoxdur səsi, amma kəş ki, eşitsəkdik, hər halda narazıçılığını bildirir, əziyyət çəkdiyini dilə gətirir. Çünki hazır bomba kimi gəzirik, yəni o çəki ilə. Hər an partlama hazırdır. Yəni, bizim o incəliklərə fəsadı, yan təsirləri, ola biləcəklər, bütün bunlar nəzəri biliklər, praktikada öz təsdiqini tapmış müsbət və mənfi tərəfləri yalnız tibb işçilərinə görə və müəyyən informasiya ötürmək xatirinə və insanlara mesaj ötürmək xatirinə, informasiya vermək xatirinə deyilir. Əslində, bu vəziyyətdə gəzən insanlar artıq problem yaşayır. Yəni, artıq o hər an partlamağa hazır bir bomba kimi qan təzyiqi var, şəkəri var, ürəyində problem var, təngi nəfəsi var, yuxu apnesi var, xolesterol qalxıb, qaraciyər piylənib, oynaqlar sıradan gəlib. Hər an ölüm təhlükəsi yaşayan bir insanın bu sualı həkimə verməsini doğru görmürəm. Amma bu əməliyyatlar varmı dünyada? Var. Əməliyyatın yan təsiri varmı? Var. Amma yan təsiri birdirsə, ikidirsə, bunun faydalı tərəfi də bəlkə də bir 12-dir. Bugünkü gündə həmin bu insanlara, bu çəkidə, bu artıq çəkidə əziyyət çəkən insanlara göstəriş mədə kiçiltmədirsə bu obez xəstələrinə, metabolik problemi olan insanlara, o zaman bunu doğru yerdə, doğru ünvanda, doğru həkimlərlərində etməlidir. Çünki tək çarəsi budur. Yəni, bu əməliyyatı eləyəcəm, misal üçün, xərçəng olacam və ya qanazlıq olacam və ya dünyamı dəyişirəm, zaten ola bilərsən xərçəng. Artıq çəki xərçəng yaratmır, zaten dünyamı dəyişə bilərsən, hazırsan, artıq o yoldasan. Yəni, bu sualı o insan verməməlidir. Mən düzgün başa düşə bilərəm. Yəni, o sualı mən verə bilərəm ki, hə, artıq çəki niyə yığmayayım, yığarsam nə olar, yığdığım halda əməliyyatın mənə yan təsiri nə ola bilər. Yəni, metabolik problemi obez olan insanların tək çarəsi bugünkü gündə budursa, tibbi göstərişi olan insanlara görə danışırıq. O əməliyyatlar icra olunmalıdır. İcra olunmalıdır. Və olunanlar da çox gözəl şəkildə də faydasını görür. Şükürlər olsun. Yəni, illərdir bu əməliyyatlar icra olunur. Problem yaşayanlar yoxdur. Əksəriyyət halda da bu insanlar yenidən sosial bir həyata qayıdırlar, yenidən cəmiyyətə qayıdırlar. Çünki bu çəkidə olan patientlərin əksəriyyəti iş tapa bilmirlər, müəyyən bir işlə məşğul ola bilmirlər. Bəli, əksəriyyət halda xarici görünüşə görə olur, yəni... Yəni, artıq çəkisi varsa işə götürülür. Bəli, tez-tez, yəni xarici görünüşünə görə işə qəbul olunmur, xüsusən də qadınlar arasında, yəni bu daha çoxdur. Ailə problemləri yaşayırlar bunlar, ginekoloji problemləri yaşayırlar, ailə sonsuzluq, bəli, bu şeylərlə qarşılaşırlar. Ailəsi dağılanlar olur bu çəki probleminə görə qadının arasında çox, yəni daimi bu qədər ünsiyyətdə oluruq deyən bunları daha dərinliklərini bilirik və artıq çəkisi normalaşdıqdan sonra bu insanlar cəmiyyətə yenidən açılırlar, artıq sosiallaşırlar,
Neçə xəstə bu mədək işitmə əməliyyatı olub? Bir say verə bilərsiniz, təqribi də olsa. Dəqiq bilirəm ki... Artıq 8 il ərzində yəni, bu əməliyyat 1000-in üzərindədir, yəni bu əməliyyatların 8 sayı. 8 il, o qədər də böyük rəqəm deyil. Demək ki, göstərişi olan insanlar, üzərində aparılmalıdır bu əməliyyat. Şükür. Hər insanı gözümüzü yumub əməliyyatı eləyək deyə bir şey yoxdur. Ətraflı yoxlanıb sonra əməliyyat olunmalıdır, düzgün bir hazırlıq olmalıdır. Mədək işitmə əməliyyatı gedib gözümü yumum əməliyyat olun, o da olmaz. Bu insanlar düzgün bir müayinə olunmalıdır, düzgün bir araşdırılma aparılmalıdır. Həqiqətən əməliyyata ehtiyac varsa əməliyyat icra olunmalıdır. Yəni, bura daha köklü yanaşmaq lazımdır ki, sonradan əməliyyatdan sonra da başqa fəsadlarından qarşılaşmayasınız. İnşallah qarşılaşmazlar. Xanımların adına həqiqətən mən də sevinirəm. Həyat dolu günlər yaşayırlar. Baxın, görün nə qədər dəyişkənliklər belə onların simasında öz əksini tapır. Həm istədiyi geyimi geyinə bilir. Dediyiniz kimi, əgər işə düzəlmədə və s. problem varsa, olur. Mən ən əsası sağlamlığa baxıram. İş, geyim, bunlar hamısı ən son plandadır mənim üçün. Sağlamlıq yerindədirsə, hətta insan insan olaraq dəyişir. Fikir verin, kök halında tamam başqa bir simadadır. Amma arıqlayandan sonra tamamilə başqa bir insan olaraq dəyişilir həyatda. Baxın, çox gözəl, onların hər birinin adına sevinirəm, hər birinə də uğurlar arzu edirəm. Can sağlığı, əsas o da əməliyyatdan sonra da həkimin təqibində olsunlar. Gərəkən müayinələrdən zamanında keçsinlər. O təqib çox vacibdir. Hansısa bir komponentlər, minerallar əksikliyi varsa, çünki sizin orqanizm artıq bu xəstəliyi, yəni özü-özünü öldürəcək qədər var. Yəni, o gətirir sizi bu problemi. Həkimin burada sadəcə sizə köməyi dəyir, əməliyyatı icra eləyir. Amma əməliyyatdan sonra ola biləcəklərə də cavabdır. Yenə sizin orqanizmdir. Çünki zaten xəstə orqanizmdir, zaten problemli orqanizmdir. Yəni, burada həkim əməliyyat elədi, məndə bu problem çıxdı deyə düşüncəsində qapılmaq doğru bir şey deyil, mən qəbul eləmirəm. Ona görə hər zaman deyirəm, insanlar doğru düşünsün, doğru qərar versin, doğru addım atsın. Orqanizmdə problem varsa, onun öz orqanizminin problemidir. Həkim sadəcə vasitəçidir, sadəcə köməkçidir. Doktor, təşəkkür eləm gəldiyinizə görə. Minnətdarım. İşlərinizdə də uğurlar arzu edirəm. Müraciətlərinizi National Prime Hospital edə bilərsiniz. Bir daha təkrar etmək istəyirəm. Ümumi bariatrik cərrah Ruslan Ağayev studiyamızın həkim qonağı idi. National Prime Hospitalda fəaliyyət göstərir. Geyimə görə Türkan mağazasına təşəkkürümü bildirim. Yeni kolleksiyalarının ünvanı Türkan mağazası Hüseyn Cavid prospekti 85 ünvanında yerləşir. 3 filialı var. Elmlər filialı qeyd elədim ünvanda da Ağa Nemətullah 51 ünvanında Nərmanı filialı yerləşir. 012 525 42 71 070 525 42 71 əlaqə telefonlarıdır. Həftə sonuna gəldik. Hər kəsə xoş istirahətlər arzu edirəm. Gələn həftə görüşməyə ümid edirəm. Hələlik.